Salam hörmətli YouTube kanalı izleyicilerimiz. Masazır qəsəbəsi əsas yola yaxın məsafədə 3 otda inşa edilmiş 5 otaqlı həyat evi satışa çıxmışdır. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Qeyd edim ki, həyat evi 3 otdadır. Gördüyünüz gibi burada visitka kimi yer, geniş həyat, jalüzlü qapılar. Evin fasadı, göründüyü kimi, qeyd edim ki, evden iki dənədir, hər iki mənzil satışa çıxıb. Mənzilin daxili ilə tanış edəcəm indi sizləri. Ev iki mərtəbə 5 otaqdan ibarətdir. Gördüyünüz girerken belə bir dəhliz. Solda mənzilin zalı yerləşir. Kifayət qədər genişdir. Evdə son tamamlanma işləri gedir artıq. Birinci mərtəbədə bir yataq otağı, bir zal, mətbəx və sanitar qovşaqdan ibarətdir. Burası mənzilin mətbəxidir. Mətbəx də demək olar ki, kifayət qədər genişdir. Burada birinci mərtəbədə yerləşən otaqlardan biri. Burası aşağıda yerləşən sanitar qovşaq. Gördüyünüz gibi qapılar da keyfiyyətli qapılardır. İşte ikinci mərtəbə ilə sizlər tanış edəcəm. İkinci yatağı otağı yuxarıda ikinci mərtəbədə yerləşən gördüyünüz kimi burada genişdir və yatağı otağından balkona da çıxış var. Və sanitar qovşaqdır. Yuxarı mərtəbədə yerləşən sanitar qovşaq da kifayət qədər genişdir. Gördüğünüz gibi otaqlar genişdir. Qeyd etdiyim kimi yuxarıda 4 otaq. Burası detski otaqlardan biri. Mənzil haqqında ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Kanala abunə olmağı unutmayın.